BP şirkəti ölkədə təhsilin inkişafını göstərdiyi dəstək çərçivəsində dünyada geniş yayılmış 3 kitabın Azərbaycan dilinə tərcümə olunmuş nəşrini təqdim edib. Bu haqda ANTV BP-nin Azərbaycanda əlaqələr üzrə meneceri Tamam Bayatlı bildirib. Onun sözlərinə görə, bu 3 kitab aparıcı beynəlxalq universitetlərdə geniş istifadə olunur və bir çox dillərə tərcümə edilib. Bu kitablar universitetlərin iqtisadi fakültələrindəki tələbələrin və müəllimlərin habelə iqtisadi nəzəriyyələr, siyasətlər və inkişaflar üzrə ixtisaslaşan daha geniş auditoriyadan istifadə etməsi məqsədilə ilk dəfədir Azərbaycan dilinə tərcümə olunur. Bugün BP üçün əlamətdar bir gündür. Çünki biz Azərbaycan iqtisadiyyatının gələcəyi üçün çox faydalı olan 3 dənə dünyada tanınmış qabaqçıl universitetlər tərəfindən istifadə olunan samballı 3 kitabı, 3 dərsliyi Azərbaycan dilinə tərcümə eləyərək Azərbaycan tələbələri üçün, müəllimləri üçün, iqtisadiyyatla məşğul olan mütəxəssislər üçün hədiyyə gətirmişik. Bu çox önəmli bir şeydir, çünki Azərbaycanın gələcəyinə qoyulan hər bir sərmayə ölkənin gələcəyinin möhkəmliyinə, möhkəm sütunlar üzərində qurulmağına xidmət edir. BP şirkəti də Azərbaycanın gələcəyində özünü görür, çünki biz Azərbaycanın uzun müddətli və etibarlı bir tərəfdaşıyıq. Bizim Azərbaycanda həyata keçirdiyimiz Azəri Çıraq Günəşli və Şahdəniz layihələri bu əsrin ortalarına qədər uzadılıb. Ən azı, demək, biz bu əsrin ortalarına qədər Azərbaycanda olacağıq. Yəni, Azərbaycan gələcəyi nə qədər möhkəm olarsa, biz də o gələcəkdə iştirak eləyəcək bir şirkət kimi o qədər buradakı əməkdaşlığımızı möhkəm və qüdrətli görürük. Sözü gedən kitablar bunlardır. Beynəlxalq iqtisadiyyat, nəzəriyyə və siyasət, makroiqtisadiyyat, makroiqtisadiyyatın əsasları. Kitabların təqdimat mərasimində çıxış edən BP Azərbaycan şirkətinin əlaqələr, xarici işlər və strategiyası vitse-prezidenti Bəxtiyar Aslan Bəli deyib ki, uzun müddətli və etibarlı tərəfdaş kimi BP Azərbaycana beynəlxalq bilik və təcrübənin ötürülməsində yardım edən fəaliyyətlərə dəstək verməkdən qürur duyur. Bu təşəbbüs BP-nin Azərbaycandakı sponsorluq siyasətinin prioritet sahələrindən biri olan təhsilə göstərdiyimiz dəstək çərçivəsində həyata keçirilib. Azərbaycan dilində nəşr edilməsi üçün seçdiyimiz bu kitablar dünyanın aparıcı universitetlərində geniş istifadə edilir. Bu da bizim iqtisadiyyat sahəsində tədris edən və təhsil alan hər bir kəsə tövbəmizdir. Faktiki olaraq bu kitabları tərcüməyə və çap etməklə biz iqtisadiyyat fakültələrindəki tələbələrə və müəllimlərə dünyanın bilik və təcrübə xəzinəsindən birbaşa faydalanmaq imkanı yaratmışıq. Biz Azərbaycanın təhsil sahəsində ən qabaqcı beynəlxalq bilikləri, nailiyyətləri və təcrübəni gətirmə məqsədi ilə yeni universitetlərə dəstək verən bu təşəbbüsün davam edəcəyinə ümid edirik deyə o bildirib. Bu gün təqdimatına toplaşdığımız layihə iqtisadiyyat sahəsində dünyanın aparıcı universitetlərində dərslik kimi istifadə olunan 3 ədəbiyyatın Azərbaycan dilinə tərcüməsidir. Biz Azərbaycanda iqtisadiyyat sahəsində təhsilin keyfiyyətinə öz kiçik töhfəmizi vermək üçün bu sahədə dünyada ən çox yayılmış 3 ədəbiyyatın makroiqtisadiyyat, mikroiqtisadiyyat və beynəlxalq iqtisadiyyat sahəsində ədəbiyyatın Azərbaycanla tərcümə olunub, onların nəşr edilib və Azərbaycan tələbələrinə paylanmaq və Azərbaycan universitetlərinə bölüşmək layihəsini həyata keçirdik. Layihə gedişatında bir sıra universitetlərdə çalışan müəllimlərin, iqtisadiyyat sahəsində müəllimlərimizlə əməkdaşlıq etmişik. Yəni, kitabların tərcüməsi tərcüməçilər tərəfindən deyil, iqtisadiyyat peşəkarları, iqtisadiyyat təhsilli və iqtisadiyyatı tədris edən müəllimlərimiz tərəfindən həyata keçirilib. Eyni zamanda tərcümə qrupundan əlavə kitablar, xüsusi elmi redaktorun tərcümə təsdiqindən də keçirilmişdir və nəhayət hər üç qrup bir araya gələrək hər üç kitabda istifadə olunan fərqli iqtisadi terminlərin unifikasiyasına da nail olublar ki, hər üç kitabda kitablar, demək, iqtisadi terminlər eyni şəkildə tətbiq olunmuşdur. Bu layihə bizim bu il ərzində həyata keçirdiyimiz çox sayılı təhsil layihələrindən biridir. Və bu il ərzində biz bildiyiniz kimi təhsil layihələri həyata keçirmişik. İstər astaminətli ailələrdən şagirdlərin, yuxarı sinif şagirdlərinin ali məktəbə hazırlıq kurslarının olsun, gələcəyini qur layihəsi olsun. İstər layihələrin idarə olunma məktəbi olsun Bakı Əliyev məktəbində. İstər əlil vətəndaşlarımız üçün xüsusi təlim kurslarının təşkili olsun. Təhsil Nazirliyi ilə birlikdə həyata keçirdiyimiz deməli, kənd təsərrüfat sahəsində peşə təhsili üzrə 18 kitabın hazırlanması və nəşri olsun. Azərbaycan Dövlət İqtisad Universitetinin rektoru Professor Ədalət Muradov və Bakı Ali Neft Məktəbinin rektoru Elman Qasımov bildiriblər ki, bu kitablara Azərbaycan Universitetinin İqtisadiyyat Fakültələrində tədrisin keyfiyyətinin artırılmasına
və təhsili modernləşdirməsinə BP-nin əhəmiyyətli tövbəsi olacaq. Qeyd edək ki, BP-nin yerli universitetlərə hədiyəsi olan bu kitabları həmçinin yerli kitabxanalar və əlaqədar təhsil müəssisələri vasitəsilə bütün maraqlanan şəxslər də əldə edə biləcəklər. Xatırladaq ki, 3 kitabın tərcümə və çap xərcləri ümumilikdə təxminən 268 min Azərbaycan manatı təşkil edib. Gülnaz Qəmbərli, Namir Həsənli, Aytaç Kamilli, ANTV.